Ben ailemin hakkını istiyorum. Benim ailem niye zulümden ölmeliydi? Ermeniye tuğlaklar ona göre. Ermeniye tuğlaklar oğlanın akıbeti bu cür olmalıdır. Ne vaxt cevap verecekti? Kimi kabul edilir bizim prezidentimiz? Çıksın cevap versin, gedim oturum demin altında. Kimi kabul edilir? Məni eləməsin. Kulun pensiyası kəsilən eləməsin. Şehit ailəsini eləməsin. Qazini eləməsin. Kimi eləyir axı? Bunu bilmək istəyirik. Başınıza durun. Ne istəyirik ki biz bu dövrəmdə? Niyə? Erməniyə cürlatırdı ona görə. Bütün ayaqların patin kaçmışdı ona görə. Ev üzü görmürdü. Bala üzü görməmişdi ona görə. Nədir mən dövlətdə mədi prezident qəbul eləmir. Niyə eləmir? Kim eləyəcək? Nə vaxt eləyəcək? 5 ildir artıq. Mən bağlarım körpə idi, mən balam. İndi mən balam özü boydadır. Mən vatanın haqqını nə vaxt verəcəklər deyir. Mən nə vaxt şəhid övladı kimi böyüyəcəm. Mən nə vaxt müəllimlərimin qabağında sualsız, mən ona sual verəndə mən nə qədər cavabsız qalacağım. Niyə mənə atamın haqqı verilmir? Niyə mənə atamın haqqı verir, adı verilmir? Mən nə qədər, mən balama bax nə cavab verim. Siz deyin, mən gedim eləyim. Neyim? Niyə kimi cavab, kimi qəbul eləyib bizim prezidentimiz? Bizim bir tək prezidentimizə də cumanımız. Bizim heç bir qurumdan işimiz yoxdur. Heç kimə nə deyən də ölür, nə minnətçi düşən də ölür, nə yalvaran də ölür. Biz prezidentimiz istəyirik. Biz başımızın sahibini istəyirik. Vəssalam. Çıxsın cavabımızı versin. Gəldik artıq 4 ildir biz sakit gəlirik. Yazmadığımız ərizələr, döymədiyimiz qapılar yoxdur. Hansı bir dəfə döydü qapını, dedi ki, bu insan 2 yetimlə qalıbdı ortalıqda. Çağırın görək bu nə istəyir bu dövlətdən. Bir dənə qurum olmadı mı ki, çağıra mənim dərdimlə maraqlanır ki, bu nə istəyir? Bu gün deyirlər, çıxıb falan kəsin, mənim haqqımı versin. Bu gün mən aparsın qəbula, desin balalarının haqqı budur. Hüququ budur. Mən bir hərbiçi yoldaş kimi desin ki, gəl gedək. Bax, mənli sənli, mən prezidentimi istəyirəm. Bax, bax, həmin bu oğlan yoldaşıyam. Görürsünüz, niyə mənim yoldaşımı şəkili məsirəmdə gəzməlidir? Niyə? Niyə mən bu gün bunu giyməliyəm? Mən həyat yoldaşımı canlı istəyirəm yanımda. Mən də gəlinəm, mən də cavanam, mən də anayam. Mənim ballarım ata yolu gözlüyüm. Nə qədər sinəmdə gəzdirəcəm mən o şəkilini. Nə qədər haqqı yoxdur deyə mən hər dəfə döynə-döynə ağlaya-ağlaya evimə gedib balamı cavabsız qalmalıyam. Niyə? Nə vaxt olacaqdır? Nə vaxt bir mən prezidentim qəbul elədi? Apardı ki, balam, nədir sən dərdin? Al bu haqqın, bu hüququn. Sənin bir dövlət olaraq cavabların budur. Mən geri çəkilib qapının altında oturmadım. Mən çıxdım efirlərə, mən çıxdım aksiyalara. Nə vaxt bir dövlət olaraq mən çarıb dərdimlə maraqlanıb, mən harasa başqa yol əl atmışam. Atmaram axı, atmaram da. Mən istəyərəm, mən prezidentim kimsə yanlış olsun. Nə? O gün canım qoydu. O gün 44 günlük müharibədə biz onu qaldırdıq. Kim qaldırdı? Onu çatıb təbəqə qaldırdı. Çatıb xalqın nümayəndələri qaldırdı. Onun arxasında duran bizim kimi övladlar kasıbın balaları idi. Bu gün də yenə arxasındayıq. Bir prezident olaraq sözünü desin, haqqımızı, hüququmuzu müdafiə eləsin. Biz də yenə də onun arxasındayıq. Biz nə istəyirik ki? Başınıza dönün, valla. Nə terörist döyülük, nə quldur döyülük, nə oğru döyülük. Heç nə döyülük. Biz sadəcə bir kasıb təbəqənin balalarıyıq. Mən yetim, mən kimi yetimlə qalmışam çöllərdə. Niyə görə? Niyə mənim ailəm oturub çörəyin qazanıb baxırdı, bir tikəsi olardı, balaların başının üstündə olardı. Niyə mən kimisə yanında sınmalıyam? Niyə mən cavan gəlin xeyrat düşür şəkildə kirə axtarmalıyam? O sorumsuz yoldaşım var, yoxsa kirə vermirik. Niyə? Mən nə qədər cavabsız qalmalıyam? Niyə? Bax, mənim günahım nədir? Mənim günahımı bilsinlər ki, sənin günahın budur, anam. Gedim çəkilim qapının altına. 33 yaşım var mənim. Mən 28 yaşım var idi mənim ailəmi itirəndə. Mən nələrlə qarşılaşmışam? Mən kimlərlə üz-üzə gəlmişəm? Mənim qatillərin içində 30 yaşım deyil. Mənim bu dəqiqə ailəm kişi çörəyi yiyəsi vaxtımdır. Mənim balalarım həlata gözləyir. Mənim balamı ağlaya-ağlaya mən balamı evin içində qoyub gəlmişəm. Ki, mama, getmə. Mama, getmə. Sən bir şey olsa biz neyini yərik? Mən balalarım mənim üzümə baxır. İki oğul övladım var. Mən iki hərbiçi böyüdürəm, anam. İki oğul. Gəlin sabah deyəcəklər ki, oğlum yetişib vətənə, vətənə xidmət eləsin. Hansı adla verəcəm mən balamı vətənə? Hansı vətənə? Atasının ləyağını bu cür verəm vətənə? Hə? Atası o cür oğlan olmuşdu, o cür döyüşçü olmuşdu. Mən istəyirəm ki, mən balalarım atasının yolunu davam eləmişsin. Belə, bu dövlətdə, atasının hüquqları müdafiə olunmayan dövlətdə. Hə? Hara gedim, mən dərdimi hara deyim, bax. Ölənlərimizə şəhid statusu verilsin. Qalanlarımız Elma kimi, sonra Vaqif kimi, Ruslan kimi. Bilirəm, bilirəm. Onlara da haqsı, onlara da belə qazi statusu verilsin. Olsa da bu 44 günlük müharibədə qazilərimizə heç düz-düz əməli statusu verilməyib. Nəyə görə tutulub?
Ermeni, bu ne dünya söyleyen biz bakırıq. Ermeni zaten Sərkərdə, Səngərdə vurduğuna göre bizde cinayet işi açılıb. Haksızlık. Neye göre zaten Xocalı'da, Xankəndində bizim əsgərə hücum eləyən Erməniyə cinayet işi açılmır, bizde açılır. Hak, hüquq yoxdur. Biz de hüququmuzu tələb edirik. Başka şey tələb eləmirik ki. Bizim de çıxışımız siyasi çıxış değil. Bizim çıxışımız qanunidir. Biz dövlətin əleyhinə çıxış eləmirik. Biz prezidentin əleyhinə çıxış eləmirik. Biz deyirik, yani haqqımızı tələb edirik. Ki hak, hüquq öz yerini tapsın. Bu kadar, bak, bütün dünyalarda var, görün, bu kadar haksızlık, tertar haksızlık kimi. Adam okuyor, adam bakır, hansı dövlətdə yaşayırıq biz? Bizim rəhbərlərimiz, bizim vəzifədə oturanlarımız müsəlman deyil, erməni deyil. Erməni bizim əsgərlərimizə belə eləməz ki, tərtər sığzada baxasınız, tərtər cinayətlərini. Adamı düşüb biz olur. Hə, toxunmayın mənə, xarş edirəm, heç mənə bir söz də deməyin. Ona görə ki, mən övladımın haqqını tələb edirəm. Övladım günahsız yerə nəyə görə 20 il həbsxanada yatmalıdır? Nəyə görə Xanlar Vəliyevin oğlu isə hansı xarici maşında, xaricdə özü üçün kəf eləyir? Hə? Şəfaət İmranoğlu, İmranoğlu oğlu xaricdə kəf eləyir. Nəyə görə? Nəyə görə vətəni qoruyan oğlanlar, vətən uğrunda döyüşən oğlanlar günahsız yerə həbs olunmalıdırlar və qanunsuz cinayətə cəlb olunmalıdırlar. Niyə? Səbəb nə idi? Biz də dövlət başçısı İlham Əliyevdən tələbimiz budur ki, biz övladlarımız dərhal həbsdən azad olunsunlar və əsl cinayətkarlar üzə çıxsın. Əsl cinayətkarlar da biz deyirik kimlərdir. Ad və ad deyirik. Əgər bir qonşunun toyuğuna daş atsaydım, çoxdan məni polis aparmışdı ki, sən qonşunun toyuğuna daş atmışsan. O qanunsuz olacaqdı. Salacaqlar qanun cədvəlinə. Ancaq mən yenə də tələb edirəm. Dövlət başçısından ki, mənim övladımı dərhal azad etsin. Günahsız yerə yatmamalıdı mənim övladım. Bir subut qoyun ortaya, xalqın qarşısında güllələnməsə, özüm güllələnməsəm, naşişiyəm. Üzr istəyirəm bu sözümə görə. Ancaq bir subut qoy ortaya. Ancaq Xanlar Vəliyev sənin, Şəfaət İmranov sənin, Ülvi Əhmədov sənin və Zakir Həsənov sənin bütün faktların ortadadır. Cinayətlərin ortadadır. Ona görə ki, 2005-ci ildən bu tərəfə bu cinayətçi sən törədə gəlmirsən və o binava deyək, valideynlər qorxularına səslərini çıxartmayıblar. Əgər onlar səslərini vaxtında çıxarsa edirlər, 2017-ci bu tərtər hadisəsi baş verməyəcəkdir. Minnətdaram sizə. Alçaqlar! Bu əmri verə nə deyirəm, sizə deyirəm. Nə istəyirsiniz məndən, hə? Nə istəyirsiniz? Dərqizdən, başqızdan görür. Əmrət dərqizdən görür. Nə verəcəyəsə görür. Ey, sargını tökülsün. Görüşürüz. Bunun sürüləsi kimdə dəyir? Polislərdir. Yoxlayın qadınlar, yoxlayın. Yoxlayın. Bir də yaxlama durmuşsunuz. Sizi qoyacaq. Dur, mən yaxlaşaraq xidmət edin. Ama vətəndaşı kimdədir, dərman verin. Vətəndaşıyam mən bu respublikanı. Mən erməni deyiləm. Mən rus deyiləm. Sakitleş var. Ne sakit ol? Ben asıl kadar. Sen kim duran? Ben 20 lira post bir alana hedef al bak bile. Yok. Ha? İmkan verirler herhalde yazılsın. İmkan verirler görüşün gelenlerine. Nasir kardeş beni görüşmeye imkan vermirler. Biz adam yani. Ey Azerbaycanlılar. Ey arabacaşlar. Ey Azerbaycan'ın gayretli balalarını, kahraman oğlanlarını, Ermeniye cüllatan oğlanlarını yığıp öldürün alçaklar. Bu polisler ne için ömürsünüz üstüme? Ne için tökürsünüz? Verin balamı ben terörsü deyelim ben bir anaya. Elçilimi verin alçaklar. El azizi kız olsun. Tökürmeyin üstüme. Bilesiniz ölüp ya burada kalacağım. Ya beni prezident kabul edecek. Biləsiniz! Quliyev Ramil Rizvanovun atasıyam. Qardaş, baxmırlar. Baxmırlar. Validənə özünü öldürür. Niyə öldürür bu arvadı? Niyə balasını apab öldürmüşsünüz? Tutun da, bu niyə iki uşağı baxıram? Niyə qoymuşsunuz küçələrdə? Tutun da, iki üçdən generalımız var. Şərəfsiz generallarımız. Tutun atın içəri, cəmat qutarsın da. Azadlıqda gəzir bugün. Niyə fuadana yemin
Ömrünün üstünde iş kurulur bu gün. Niye? Fuad Ağayev'e belə ömürlük həbs edə bilmədi bunlar. Hünəri duxu çatmadı Fuad Ağayev'e ömürlük verməyi. 4 ildir bağırıram. 4 ildir bağırıram Fuad'a ömürlük verirlər. Allah qəhsin. Allah qəhsin eləsin. Qalanlar sizin. Qalan canınız təmiz Fuad. Sən xəstən idin. Sən xəstən idin. Xəstən idin. Məni yorun yerinə gəlsən eləsin. Alda hanıma imkan verin. Bilirsin də yalvarıram onu qəbul eləsin. O heç olmasanız yazılı desin. 500 bu yollardadır. 500 dilir. Alda hanımın qəbul eləsin. Maftan arxası çevir. Bax, çək, qoy çək bunu. Qaç çək. Bax, belə zulüm deyil. Bax, belə zulüm deyil biz. Qan içində. Dövlətə 17 yıl qulluq eləyən oğlanı tutubu şəhəri batıbı. İşkəncə verir. Mən tərtərə Mən oğlumun haqqını tələb eləməyə gəlmişəm. Mən nəyə gəlsəm ki, istəyirsə sonuç yoxdur. Mən terrorçu deyirəm, amma mən bir anayım. Bunu dərd edildi. Prezident məni qəbul elə deyə hər dəfə, bəlkə 100 dəfə aksiyalarımız olub. Biz qəbul istəyirik, haqq ədalət istəyirik. Heç qəbul eləmə, amma haqqı tanı, haqqı tanı. Mənim balam bircə döldü. Mənim bana yoksa döl döldürüb qarağa atasın. Bu dərdər hadisələrində ən çox əziyyəti, ən çox zəhməti, zəhmət olan ana plana baldanadır. Yəni bu sakit, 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 sakit. Bu ananın rolu əvəzsizdir. Çünki onun anası, onun balasını, balasına bu heç bir çərçiviyə sığmayan, heç bir ədalətə, heç bir insanlığa sığmayan səviyyədə döyərək öldürüblər. Onu kimi, 10 nəfəri də elə döyərək öldürüblər. Aman Allah, bu insanlığa necə sığar? Bunu hansı insan eləyə bilər? Hansı müsəlman eləyə bilər? Hansı insan qanı olan insan eləyə bilər? Yalnız mən belə düşünürəm, bunu iç qanı olan insanlar eləyə bilər. Digərləri Allah yaşadanlar da, İnanın ki, inanın ki, əsəb xəstəliyidir. Onların da canı sağlam deyil. Onlarla bərabər analar xəstədir. Biz analar da xəstəyik. Vallah, billah xəstəyik. Bu nə vaxt araşdırılacaq? Bax, biz bugün valide ananın dəstəyinə gəlmişik. Bugün biz valide ananın səsinə səs verməyə gəlmişik. Öz hüquqlarımızı tələb eləməklə yanaşı, onun səsinə səs verməyə gəlmişik. Çünki bu işdə ən çox rolu olan, ən çox zəhməti, əziyyəti, tərtər qatliamının, tərtər genosidinin açılması yolunda ən çox zəhmət olan valide anadır. Prezidentdən çox rica eləyərək yalvarıram. Onu qəbul eləsin. Onu qəbul eləsin. Təkcə onu qəbul eləsin. O hər bir şeyin şahididir. Hər bir şeydən xəbərdardır. 5 ildir bu yollarda o. Tərtər başı yollarında əziyyət çəkir. Küçələrdə əziyyət çəkir. Bu dözülməzdir. Bu hansı analara, analara hələ ki biz xahiş eləyirik. Çünki o bizim ölkəmizin başçısıdır. Biz böyüklərə hörmət eləməyə boşluyuq. Bu bizim qanımızda belədir. Mənim bir oğlum var. Əgər mənim oğluma da bir şey olsaydı, mənim meytim yerdə qalardı. Bilmək olmaz. Nə deyim vallax, mən nə deyim bugün? Mən oğlu haqqı müdafiə eləyirəm. Mən oğlun ölümündə çıxmışam gördüyə. İşsizliqa durmadan işkəncələr, işkəncə ilə öldürüblər. Qırıq-qırıq öldürüblər. Canın adına qurban verib, tək bir nəfərin adını çəkməyibdir. Ondan tələb olan haqsızlıqlara heç birinə cavab verməyib. Canın adına qurban verən oğlun haqqında yolunda ölməyə. Belə ölüm olsa belə geri dönməyəcəm. O oğlu müdafiə eləyib, qoy yer versin, mətləb oğlu. 3 il bundan qabaq demişəm, yenə də deyirəm. Nə tərk əvvəl gündən 10 yaşından öldüyü günə qədər ölümü ilə də sizə deyim, fəxr eləyirəm. Fəxr eləmişəm, eləyirəm, eləyəcəm də. 3 il bundan qabaq dediyimdə haqq, ədalət yeri tapanda nə üçün mənim oğluma şəhidlik, milli qəhrəman adı verəsiniz. Mən buna 3 il bundan qabaq demişəm, yenə deyirəm.
tam əminliklə deyirəm. O oğul mənim oğlumdur. Və yaxud da şəhriyarlar, memarlarım, vaqiflərim. Vaqif mütlub içəri salmaqla mənim sağ qolumu kəsmək istədiniz. Mənə xəbər gəldi, dayansın, dursun, eləməsin. Mənim dedim, bir dənə prezidentə qəbul edə bilərəm. Heç bir kəsin Seyməni dayandıra bilməyəcək. Vaqifi dayandırdınız ki, məni də xeyr. Bu oğlanların hər bir ölümə hazır olan oğlanlardır. Haqq yolunda, haqq ədalət yolunda, dövlət yolunda, xalqın yolunda, millətin yolunda. Haqqımızı, səsimizi bizim ictimaiyyətə çatdıran Kim TV-yə sözümü deyirəm. Çünki o müğənni oynadan kanallar burada yoxdurlar. Bu günləri Vaqif Abdullayev mənim bölük komandirimdir. Kapitan Abdullayev Vaqif. İşgəncələr nəticəsində məni onun üzünə durmaq məcbur eləyiblər. Mən o insanın üzünə durmamışam. Bugünkü gün haqqımı mən istəyirəm. Bu günlərdə Vaqif Abdullayev 2 gün bundan qabaq tutulub. Yenə də xalqın bilsin. Haqsız yerə şərlənib tutulub bu insan. Bu günlər, yəni tərtər hadisələrinin qurbanlarındandır. Bu günlər nəyin qurbanı oldu o insan? Bu günləri mən tərtər hadisələrində işgəncə görən insanları yenə də mən ayağa səsləyirəm. Gəlin, haqqımızı cənab prezidentdən istəyək. Cənab prezident də bu günləri ərizələrimizi qəbul eləyirlər. Demək, mən istəyirəm ki, bu dəfə bizim prezidentdən ünvanladığımız ərizənin mətni ilə tanış olasınız. Hər kəs bilsin ki, söhbət nədən gedir. Azərbaycan Respublikasının Prezidenti və Ali Baş Komandanı İlham Əliyev 2017-ci ildə Tərtər və ətraf rayonlarda yerləşən hərbi hissələrdə Azərbaycan ordusunun hərbçilərinə verilən işgəncələr zamanı qətlə yetirilmiş, günahsız hərbçilərə atılmış hərbçilərin ailələri və ağır işgəncələrə məruz qalmış hərbçilər tərəfindən ərizə. Hörmətli Prezident, Cənab Ali Baş Komandan, sizdən xahiş edirik ki, 2017-ci ilin aprel-noyabr aylarında Tərtər və ətraf rayonlarda ordumuza, dövlətimizə və xalqımıza qarşı həyata keçirilən düşmənçilik aktı olaraq əskər və zabitlərimizin vəhşicəsinə qətlə yetirilməsi, minlərlə əskər və zabitimizin anasız istiqrarə verilməsi, onların qısırlaşdırılması məqsədi ilə elektrik cərəyanına qoşulması, 30-dan çox əskər və zabitinin zərər çəkərək işgəncə yolu ilə alınmış saxta ifadələr əsasında ömürlük və uzun müddətli azadlıqdan məhrum edilməsi cəzasına məhkum edilmələri tutuqları vəzifələrdən əsassız və qanunsuz olaraq kənarlaşdırılmaları haqqında mövqe bildirəsiniz və bu cinayəti törədən digər dairələri müəyyən edərək cinayət məsuliyyətinə cəlb edilməsi, qanunsuz həbs olunanların işinə yenidən baxıb onlara bəraət verilməsi, işgəncələrlə və zərər çəkmişlərə qanuna uyğun olaraq kompensasiya edilməsi və onların əvvəlki iş yerlərinə bərpa edilməsi, qətlə yetirilənlərə şahid statusunun verilməsi, qanuni tədbirlə verilməsi üçün qanuni tədbirlə görəsiniz. Burada hani Tərtər məsələsi ilə əlaqədar bütün vətəndaşların yığıldığı insanların topladığımız ərizələri prezident administrasiyasına təqdim etdik və bildirdilər ki, tezliklə cavabı olacaqdır və biz yəqin ki, bu cavabı gözləyəcəyik. Ərizələr qəbul olundu. Bəli, ərizələr qəbul olundu. Təşəkkür edirik. Uğurlar inşallah ki, Allah kömək olar.